like you lost another one. Herkese növbəti top çıxışı yenə anlaşmır bir-biriyle. Sumqayıt futbolçuları uzaqdan qapıya doğru zəbəbə top qapıdadır. Top qapıdadır Kəpəz. Fərqi artırır Junior Martins. Sürpriz bir gol Aydın Bayramov üçün. Topuzda qalacaq və bu imkandan istifadə edib indi Rəxan Abbasov oyuna gəlir. Bu arada ikinci gol. Fox Sporting'in kapısından geçer 2-0. Artık bütün suallara Kəpəz aydınlığı getirdi. Fedorov. Zərbə və top kapıda. Top kapıda da 2-0. Ve hücumları devam edir indi Kəpəz futbolçularının. Martin Junior apardı Papunaşvili. Papunaşvili birbirine de mane oldular. Papunaşvili. Papunaşvili ve gol. İl əvvəl aparır Martins, ötürmə qapı qarşısı Amir Ramazanov və top qapıda. Hücum devam edir. Martin Junior ötürmə. Qapıya zərbə yenə rekord əzizli. Yine sonuncu dəqiqə. Allah şitirdi topu. Papunaşvili. Yani... Hər iki komandanın top itkilərini sayı artıb. Martin Junior. Kəpəzdə ək hücum imkanı. Martins sürətlidir. Atdı qaçdı iki futbolçudan. Amində Allah'tan sol cinahtan Niyani açılır. Niyani sağ ayaqla. Toral rəqibini keçə bilmədi Junior Martins. Martins geri götürür topu. Pressinglə topu aldı Onanuga. Topu aldı indi hücum. Martins Junior keçir bir rəqibi. Və Martins Junior qapıya zərbə endirir. Yine Niyani başlar. Ucuna ötürmə ama alındı bu Niyani. Yaxşı. Niye işare ettiler? Rəhman Acıyev. Rəhman. Top indirir. Rəhman Acıyev. Rəhman da. Rodriguez. O meydandan çıkar. Çevirir Martins ve top kapının yanına gidiyor. Kaydan top Junior Martins ve kapı direk. Martins Junior. Martins Junior. Zərbə mövqeyi axtarır, endirdi zərbəsini ama... Papunaşvili özü gedir, qarşılayan yoxdur. Junior Martins solda, Rüfət Əhmədov var, özü zərbə endirir.
Martins Junior kapıya zərbəsi Lunyov. Mərkəzə keçdi. Sağdan gələn var, görmədi. İndi ötürmə. Yoxdur. Yan xətta kimi davam deyir. Martins Junior hücum davam edir hələ ki. Arı ötürməsində indi hərəkətlənir. Martins Junior yetişdir. Övlam Radovla sürət barizəsindən girir. Cərimə daxası daxil oldu. Ötürməsi gəlir. Zərbə də qalınmadı. Hop, naça. Topu qəbul edə bilmədi. Junior əla oynadı burada, irəliyir və burada ona qarşı qayda pozulur. Naca Hasarı vərəqə gəlir.